Yarayan, ayar, ayar. Herkese iyi akşamlar diliyorum. Bugün Türk Kültür Platformu değerli başkan yardımcımız Profesör Doktor Rafael Garipli ile beraber Zafer Bayramımızla ilgili bir söyleşi yapacağız. Zafer Bayramımız biliyorsunuz e, e, yıllarca işgal altında tutulan ve mis grubuyla sürekli bizleri oyalayan e, Ruslara ve diğer Avrupa ülkelerinin dayatması sonucunda o topraklarımız işgalde kalmaya devam etti. Ancak Azerbaycan ordusu demir yumruğunu oradakilerin kafasına vurarak topraklarımızı kurtardı. Ben şimdi e, Rafael Hocama e, oradaki havayı sormak istiyorum. E, değerli hocam Öncelikle Zafer Bayramımız kutlu olsun. Ee, orada o gün şehit olan kardeşlerimize Allah'tan rahmet diliyoruz. Yaralılarımıza da e, şifa diliyoruz. İnşallah artık yaralı kalmamıştır. Siz bu Zafer Bayramı'na nasıl bakıyorsunuz Rafael Hocam? Bu konuda görüşlerinizi almak isterim. Teşekkür ederim Metin Bey. Her şeyden evvel bizim hamız için, Çox əziz və dəyərli olan Türk Kültür platformunun bütün tamaşaçılarını salamlayıram, təbrik edirəm. 2 il keçməsinə baxmayaraq Zəfər bayramı bizim üçün elə bir bayramdır ki, bunu qeyd etməyə hamının haqqı çatır. Ola bilsin ki, bunun dəyərlərinin nə qədər vacib olduğunu tariximizdə hansı önəmli bir rol oynadığını axıra qədər ə, dərk edə bilməyən insanlar da müəyyən vaxtdan sonra hiss eləyəcək ki, bu bayram bizim üçün çox önəmli bir bayramdır. Bu mənim şəxsən mənə belə gəlir ki, mənim həyatımın mənalandıran ən böyük bayramlardan biridir, demək olar ki, birincisidir. Zəfər bayramı Azərbaycan Ə, xalqının ə, rəşadətli ordumuzun ə, ali başkomandanının Azərbaycan xalqının bütün dostlarının iştirak elədiyi türk tarixində atılan ən uğurlu addımlardan birini ə, biz görürük bu bayramda düzdür 2 il əvvəl bu məsələni ə, E, həmin eyni cür qarşılamadı. Tarix də göstərir ki, bu bayram xalqımızın şə bu şərəfi duymaq e, ləyaqətini bir daha göstərdi. Göstərdi ki, bu təkcə bizim 30 il ərzində torpaqlarımızın düşmən taptağı altında e, olmasının bir yekunu kimi şərəfli bir yekunu kimi torpaqlarımızın azad olmasının uğurlu bir nəticəsi kimi yox. Hətta bu bizim 100 il əvvəldən Azərbaycan torpaqlarının içərisinə bir bomba kimi qoyulmuş Qarabağ probleminin çox uğurlu həlli kimi biz bunu qeyd edirik. Sonra 200 il əvvəl Azərbaycan torpaqlarının parçalanması Ümiyyətcə türk dünyasının parçalanması istiqamətində türk düşmənlərinin hesabladığı, öz ağlına görə hesabladığı və türkü parçalamaq istədiyi dövrdə Azərbaycanın da iki yerə parçalanması 13-cü il 1813-cü il Qulustan müqaviləsinin 1827-ci il Türkmençay müqaviləsinin nəticələrinin özünün də yeni tarixi baxımdan yeni baxış istiqamətindən bunlara yanaşmağa şans verən belə bir dönüş nöqtəsidir. Biz nəfər bayramını Türk tarixinin dönüşü kimi qəbul edirik. Bu dönüş mənimlə gəlir ki, bizim gələcəkdə tariximizdə oynadığı rol, hər onun hər bir detalı düzdür izah etməyə buna bizim ehtiyacımız var, öyrənməyə ehtiyacımız var. Hətta qır 4 günlük müharibənin dünya hərb tarixini demək istəyərdim ki, hərb elminə gətirdiyi yeniliklər hələ də bu öyrəniləcəkdir, bizə uğur gətirəcəkdir. Bu gün əlbəttə Eyfariya da var, çox adamlar var. Deyirlər ki, bu bizim çox böyük qələbəmizdir. Bu şübhəsiz də mən həm insanların tərəfdarıyam. Qələbənin tam olmadığını, yəni bu nöqtəyi nəzərdən keçirəndə ki, bizim hələ torpaqlarımız axıra qədər azad olunmuyor. Hələ biz torpaqlarımızın bütövlüyünü tam şəkildə təmin edə bilməmişik. Bu sayədə çalışan insanların da fikirlərini biz dinləməliyik. Bu fikirlərin də yaşamğa haqqı var. Ancaq tarixin qarşısında tələm-tələsik qərarlar vermək, yersiz tələsik addımlar atmaq nəticə etibarilə bizə çox baha-başa gələ bilər. Ona Hocam göre de hemen tamam hemen burada bir başka bir soru sormak isterim ben. Şimdi haklısınız. Evet e, bazı şey yerler mesela e, Han kentindeki işte Hocavent'teki bazı yerlerin hala Rus denetiminde olması hiçbirimizin hoşuna gitmiyor. Bu e, doğru bir yaklaşım. Ancak e, hatırlar mısınız o e, şeyden önce biz e, görüşmelerde Yedi tane ilden beşini bize verin, iki tanesi kalsın Ermeni şeyine. Ermeniler bunu kabul etmiyordu. Ermeniler hayır diyordu. Yani biz buralara yerleşmişiz, buralarda artık oturmuşuz, herhangi bir şey de vermeyeceğiz diyorlardı. Şimdi böyle baktığımız zaman bugün gerçekten Azerbaycan ordusunun özellikle de Şuşa'yı alması çok büyük bir başarı değil midir? Yox, siz tamamıyla haklısınız Metin Bey. E, elbette burada siyasetçilerin işi göz kabağındadır. E, burada e, dünyaya böyle yüksek seviyeden geniş e, miqyasda bakmak tamamıyla başka şeydir. Bizim halkımız da, eskerlerimiz de, Allah rahmet eylesin bizim şehitlerimize canlarını verdiler, gazilerimiz canlarını koydular. Ancak bunların da maksimalist olmağa yeri gələndə lazım gəlsə yenə də bu döyüşə girişib torpaqlarımızı axıra qədər azad etmək istəmələri haqqını da biz qəbul edirik. Hər şeydən əvvəl mən təsadüfən demədim ki, bu təkcə 30 ilin sonucu deyil, bu həm də 100, ildə, 100 ilin sonucusudur, həm də 200 ilin sonucu Bu Türk tarihinin dönüşü olabilir. Sonra görülen işlerin hamısı, Türk devletler birliğinin yaranması. Sonra Türk devletler arasında yaxınlaşma. bu giden e, yakınlaşma bu təkcə bizim hevesimizden irəli gelmiyor. Bu tarihi bir e, telabattır. Bunu zaman özü talebeliyor. Biz bugün birleşmesek, kuvvelerimizi birleştirmesek, dilimizi e, yaxınlaşdırmasaq biz bu şeylərə yana ola bilməyəcəyik. Dil hər şeydən əvvəl yaxşı bildiyimiz kimi süni şəkildə bu dillər bir-birindən ayrı düşüblər. Bu dil xalqlar vaxtilə eyni dildə danışıblar. Vaxtilə bunlar eyni mətbuatdan hələ Qaspıralının vaxtilə buraxdığı tərcüman qəzetini Əfqanistanda, Özbəkistanda, Pakistanda, Naxtivanda, Azərbaycanın başqa yerlərində Bunların hamısı kəs oxuyurdu. Hər kəs oxuyurdu. Tərcüməsiz. Hə. Evet. Tərcüməsiz oxunublar. Ona görə mən demək istəyirəm ki bu tarixin bizə verdiyi fürsətdən biz səbrlə, ağılla yeri gələndə mən bu radikal qüvvələrin də fikirlərinə mən razılaşmıya bilmərəm. Çünki bu, bu şeylərin hansı hadisənin nə vaxt baş verəcəyində burda siyasətçilərin rolu var. Ancaq hərbçilər istəyir ki, əgər bizim əlimizdə belə bir şans varsa, vardırsa və indi istəyiriksə, onlar istəmirlər bu problemin həllini gələcək nəsələlərə qoysunlar. Digər tərəfdən dünyada gedən proseslər var, biz bunu da izləməliyik. Hər kəs məyəllə gəlir ki, öz işinə məşğul olmaq. O keçə qaldı bizim məşğul olduğumuz Türkültur platformasının fəaliyyəti. Əlbəttə, belə bir deyimiz var ki, fikrin sərbəst uçsunu biz təmin edə bilməsək, heç bir yeniliyə ümid bağlamaq mümkün deyil. Çox reallıq bundan ibarətdir ki, türk xalqlarının bu gün tarixi məqamda mövqeləri eyni deyil. Buların içərisində inkişaf etmiş dövlətlər də var öz müstəqilliyinə təzə qovulmuş dövlətlər də var. Bayrağı olan və dövləti olmayan xalqlarımız da var. Bunları necə bir araya gətərək? Bunların necə işimizin e, gələcəkdə elə qurulmalıdı ki, bunlar hamısı bizim türk kultur platformasından bir yerdə başqa təşkilatlar da çoxdur. Bizim ziyallarımız var, bizim alimlərimiz, sənətçilərimiz hamısı bacardıq qədər öz işlərini görür. Ona görə də bax belə bir şəraitdə məna gəlir ki, Zəfər bayramı ə, hər şeydən əvvəl hamının bəhrələnəcə bilə, ə, biləcəyi və özlərinin dərk elədiyi səviyyəsində bundan qürur duymağa hamının haqqı var heç kimin. Biz əlinlə bu haqqı ala bilmərik. İndiki vəziyyətimizdən barışmayan insanlar da var. Buların da mən haqqını düzgün hesab elirəm. biz harda özümüzden razı olsak, azla kifayetlensek, bana elə gelir ki, Erdo biz dayana bilərik. Bu evet. Burada, nezir, ee, şahsen... burada hocam, e, elbette e, azla yetinmiyoruz. Oralar bizim topraklarımızdı, oralar Türk yurduydu. Oralar bir an önce gerçek sahibine dönmelidir. Gerçek sahibi ...oralara gidip yerleşmelidir. Zengezur Koridoru açılmalıdır. Zengezur'a Türkler dönmelidir. Hatta daha ileri gittiğimiz zaman... ...yani Revan... E, ...Türk yurdudur. Ha, burada... ...şimdi biz e, elbette azla... E, ...bu yapılan başarıyı... ...biz küçümsemiyoruz. Ama daha alacak çok yolumuz var. Ben şöyle bir soru sormak istiyorum. Bu Zafer Bayramı... E, ...şu anda... Bayrağı olan özel cumhuriyetlerimize bir ümit ışığı olabilir mi? Ya da hala Ruslardan çekinen, Ruslardan korkan ve içine kapanan Türk cumhuriyetlerine bir model olabilir mi? Böyle bir gösterge var mıdır? Ne düşünürsünüz bu konuda? Çox yerində verilən bir sualdır Mətin bəy. Çox gözəl də bir sualdır. Hələ hadisələrin əvvəlində biz demişdik ki, bunlar əgər istəsələr də ruslar. Bunlar heç vaxt qalıb ordunun ərazisində sülh yaratmaq təcrübələri yoxdur. Buların qəbul etdiyi özləri üçün heç bir yeni metod istif tapa bilməyəcəklər. Bir şeydə nəzərə alsaq ki, dünya tarixində heç bir imperiyanı reforma etmək mümkün olmuyor və bir hissəsi bunlar dağıdır, yerini başqası gəlir. Buna görə bizim gözləntilərimiz də elə əvvəldən çox değildi. Bu gün də biz ə, hər şeydən əvvəl ə, qılıncımızı nə təhdidlər qına qoymadan ə, biz belə bir ə, fikrin tərəfdarıyıq ki, tarixin gedişini də izləmək lazımdır. Ocaqda sizin dediyiniz kimi bu türk dövlətlərinin e, mənim dəvrlərdə toxunduğum məsələ kimi xaxların hamısı eyni bir vəziyyətdə deyil. Bu çətinliklər var, psixoloqlar var. Bu günün özündə də e, xaxların birləşməsinə qarşı açıq və gizli e, təbliğatlar gedir. Heç vaxt da e, gizlətmək mənim fikrimdə olmamışam ki Bu gün bizim zəif yerlərimizdən çox istifadə etməyə çalışanlar da çoxdur. Ancaq bu eləməkdər ki, bunlar buna hər şeyə nail ola biləcəklər. Biz amma ilə gəlir ki, ins beynəlxalq insan hüquqları ilə insanların hüquqlarını qoruyan təşkilatların imkanlarından biz maksimum istifadə etməliyik. İkinci bizim əlimizə verilmişdə olan bu dəyəqə böyük bir sənətlərdən də biri xaxların öz qədim ədəbəbə yurdlarına qayıtmaq hüquqlarını istifadə etməsidir. Bizim ayrı-ayrı yerlərdən daxili departasiyalar nəticəsində açıq və gizli tədbirlər nəticəsində türk xaxlarının başına gələn müsibətlərin bizim bildiyimiz və bilmədiyimiz, hətta heç vaxt belə bilməyəcəyimiz hadisələr baş vermişdi. Bu hadisələrin araşdırılması üçün biz çalışmalıyıq. E, əlimizdən gələni etməliyik sözünü biz çox deyirik, ancaq adamlar deyəndə ki, mən əlimdən gələni edirəm, sonra işə gələndə görürsən ki, əlimizdən çox şey gəlmir. Ancaq bunun elmi yollarla bunun tarixçilər, alimlər, sənətçilər, hərbçiləri demirəm də, hərbçilər bu cəhətdən bizim hamımızdan önəddilər. Bir insan ki, yeri gələndə öz canını verməyə hazırdı. Bundan biz başqa heç nə tələb eləyə bilmərik. Yə, bitti də ev. Bu nöqtəyi nəzərdən, bu nöqtəyi nəzərdən bizim prinsiplərimiz elə türk kultur platforması da olaraq hər bir xalqın mədəniyyətinin inkişaf etdirilməsi, onun elminin inkişaf etdirilməsi ürəyi bizim birlliğimiz üçün döyünən insanların qayğısını çəkmək, onları qorumaq, saxlamaq bizim borcumuzdur. Çünki onlar bizim qızıl fondumuz. Belə insanlar var və çox təəssüflər olsun ki, bunlar yeri gələndə mən deməzdim ki, məsəl xüsusi qayğı göstərmək. Ən azı biz onların haqqını tanımalıyıq. Biz bunları nə qədər tanımasaq, biz yeri gələndə bu insanların hukuklarını koruyabilmesek bizim bu e, gelebeye giden yolumuz bu birliğe giden yolumuz olabilsin ki biraz da uzanabilir. Bak ben belə böyle düşünürüm sizin Evet. Ee, e, o zaman alınacağım. şöyle e, sorumu yenilemek isterim e, değerli hocam. E, evet. E, bu Zafer Bayramı e, bütün dünyaya özellikle de Türk Cumhuriyetlerine şunu gösterdi. Ermeninin arkasında Ruslar olmasına rağmen, Fransızlar olmasına rağmen, hatta İran olmasına rağmen orada Azerbaycan ordusu gerçekten gitti, dişe diş yaptı, hatta Şuşa'da o e, sert çıkılmaz kayalardan çıkarak e, savunma e, şeyiyle, e, yakın savunmayla oradaki askerleri imha ettiler ve Şuşa'yı ele geçirdiler. Bu müthiş bir zaferdir bir defa, çok parlak bir zaferdi. Şunu demek istiyorum, bugün Türk Devletleri Teşkilatı var. Bu Türk Devletleri Teşkilatı biraz daha güçlenirse bizim şu zafer günümüz gibi zaferleri kazanmak daha kolay olmaz mı? Daha bundan sonraki günlerimizde daha güzel günler görmez miyiz? bize düşman daha az sataşmaz mı? Ya da işgal edilen topraklarımızı daha kolay kurtarmaz mıyız? Ne dersiniz bu konuda? Siz, sizin ele sualın özünde cevabını dözünüz verdiniz. Bu işlerle meşgul olan bir insanlar kimi ben ne edebilirim? Illerden beri dünyanın o güç strukturlarının ister maliye bakımından, ister silah bakımından, Hətta məhəllə yerdə siyasət baxımından güclü strukturalar indiyə qədər bizim türk dövlətlərinin daxilində öz şəbəkələrini yaratmışdılar. Bunu heç vaxt sildil. Bunların vasitəsi ilə də, bunların vasitəsi ilə də bu respublikalar hələ də idarə olunur. Ancaq məyə elə gəlir ki, türkün o coşan ruhu o qədər güclüdür ki, Bular çox qala bilməzdirl. Çünki bular idarə etmək imkanları da o qədər deyil. Ona görə biz hazırlaşmalıyıq. Sadəcə onların bu gün deməli ki, dünyanın hansı torpağında bir də nə türk yaşayırsa, biz onun haqqını müdafiə eləməyə biz çalışmalıyıq. O ki qaldı dövlətlərin bölünməsinə, parçalanmasına, nəvlin bir sərhədlərin dəyişməsinə bu qanla qada ilə e, müşahidə olunan şeylərdir. Biz bunu soruya, bunu tarixə yüzü göstərəcəyik. Bizim esas meselemiz bugün odur ki, bizim halkımız harda varsa bir nefer de olsun, bir nefer ne kadar biz onun hukuklarına Ben bak, bunu e, demek istedim. O ki siz dediğiniz gibi, eğer bunlar birleşse elbette yaxşı olar. Elbette evet. bunlar yaxşı Kesinlikle. Bu, kesinlikle. He, bu, bu, biz indi kadrların formalaşmasına nezara alaq. bu e, Türk devletlerinin arasında. Bunların çoxlarının hamısı köhnü Sovyet tesirinden tamamıyla çıkabilmeyen insanlardı. Diğer taraftan bizde e, radikal kuvveler haddinden çoktu. Bunlar da öz fikirlerini hemşer çalışırlar demeye ve hiçbir kompromis olmadan istiyorlar işlerini görsünler. Bir sirri de ben ona göre deyim ki bu derecede hakimiyete neyin bağısına olursa olsun gelme isteyen kuvveler var her Ona görə bu bizim işimizi ancaq müəyyən vaxta qədər ləngidə bilər. Qarşımızda heç vaxt bu ala bilməz. Tarix öz işini artıq görür. Biz əvvəl də dediyimiz kimi, bizim arxalandığımız və inandığımız bir qüvvə var. O da Türkün ədalətidir. Həqiqətən bu boğazdan yuxarı söz deyil. Son vaxtlar baş verən hadisələrin fonunda da görürük ki Türkün tutduğu yol təkcə öz yolumuzdur. Bu dünyanın xilas olma yolu Biz bunu axıra qədər nə qədər tez başa düşsək bir elə yaxşıdır. Qarabağ müharibəsindən 44 günlük Qarabağ müharibəsindən sonra baş verən başqa hadisələr oldu, başqa müharibələr var. Elə Rusiya-Ukrayna müharibəsini götürək. Birbaşa insanların genetsidi olur, ey başa düşüm. Amma Qarabağ müharibəsinin dünyaya təklif etdiyi yeni bir metod da ondan ibarət oldu ki, biz ancaq mülki əhalilə ilə heç bir işimiz olmadı. Biz müharibəni apardıq düşmənin texnikasından, bir də ki onların ordusundan. Biz əskərindən apardıq. Ona görə də hər əskərlərin özlərinə də şans verdik ki, əgər, əgər sağ qalmaq üçün bütün yollar göstərdik. Hətta vaxtı ilə bizə bir saat da vaxt verməyən düşmən bizim uşaqları, yaşlısı, nəsləri, xəstələri bir gecədə qarlı havada kovan bir düşmənə yenə şans verdik, vaxt verdik ki, çıxın gedin. Dedilər çatdıra bilmirik, hələ bu vaxtı da uzatdıq. Düzdür, bəzi qüvvələr bunu haqlı da olsa dedilər ki, bizə vermirsiniz, niyə bunlara vaxt verirsiz? Buna baxmayaraq yenə buna rəhbərlik də getdi ki, biz öz humanizm prinsiplərimizi qoruduq, saxladıq. Amma o ki qaldı hə Öbür taraftan da hocam o vakt verdiğimiz adamlar giderken ormanımızı yaktı gittiler. O bıraktıkları bizim öz evimiz yani orası e, Azerbaycan Türklerinin eviydi. Gelip sonradan yerleşmişlerdi. Giderken o evi de yaktı gittiler. Ya yani Böyle nankör insanlar karşımızda gerçekten mert bir düşman yok. Yani e, bir mert bir camia olsa... Bırakın gitsin ama adamlar öyle değiller. Adamlara zaman verince o zamanın içinde ne yapacağını, nasıl zarar vereceğini hesaplıyor. Hocam zamanımız doluyor. Ben size teşekkür ediyorum. Buradan Türk kültür platformu olarak şunu özellikle Atatürk'ün sözüyle noktalamak isteriz. Bakın 1930'lu yıllarda hocam şunu demişti: Bütün imparatorluklar gibi. Sovyet Rus İmparatorluğu da bir gün yıkılacaktır. Bizim orada kardeşlerimiz var. Onların bize gelmesini bekleyemeyiz. Bizim onlara gitmemiz gerekir. Şimdi Mustafa Kemal Atatürk bunu 1930'lu yıllarda söylüyor ve 1990'a geldiğimiz yılda 60 yıl sonra Sovyet Rusya çöküyor, dağılıyor ama maalesef biz Türk dünyası olarak o kadar da hazırlıklı değildik. Hala kafamızda ne oluyor acaba e, yine geri dönerler mi korkusunu taşıdık? Bugün bile e, çekinen cumhuriyetler var. Ruslar geri dönebilir ya da hala komünist sistemle idare edilen e, maalesef kardeşlerimiz var. Yani bunların da bir şekilde demin sizin dediğiniz gibi Türklerin olduğu yerde adalet vardır. Adalet olayın yerdə da yaşam daha kolay olur. Son eklemek istediğiniz bir cümle varsa hocam buyurun e, noktalayalım. Teşekkür ediyorum. E, bir sözü biz de indi tarixin yenə gedişini göstərir ki, baxmayaraq ki ən çox müharibələri tüflərlən aparan uruslardır. Bax bu çətin vaxtda yenə də onların haqqında ədalətli qərar çıxartmaq istəyən Onlara kömek eleyen, yeri gelende onun en azı e, siyasetçiler seviyesinde demezdim, algahla seviyesinde demezdim, halk seviyesinde bu birliğe can atan da yine e, Türklerdi, evet. yine Türk'ün humanizmidir. Biz bu yurdu gelecekte de bir sür ülkesi e, gibi görmek istiyoruz. Her türlər var, orada ədalət var. Harda türlər var, orada dostluq var. Evet. Hər ramızın özü inkişaf var. İnkişaf var, tərəqqi var. Elmin, yenə deyirəm, mədəniyyətin, incəsənətin bütün sahələrində bu işləri biz görməyə çalışacağıq. Özdə hər yerdə görürük. Bizə keçən dəfə bizim dostlardan da biri soruşdu, dedi, Kuttur Kuttur platformasında siz çalışırsınız. Ya bunu necə eləməyə hamını bir yere yılmaz istəyirsiniz. Əslində bizim belə bir fikrimiz yoktu. Bizim fikrimiz odur ki, harda biz varıqsa, onlar da bax platformalar yaradaq, platformaların şəkillərində birləşdirək, bir-birimizi tanıyaq, bir-birimizə Ona göre de burada esas insan faktorunun ıı, e, tərəqqisindən söhbət gedir. İnsan faktorunun yetiş bu da öz özünə heç vaxt yetişməyəcək. Mətin bəy yadınızda saxlayın, bilirsiniz. Bunun için çalışmak lazım. Bunun için biz görülen işlerimizde çok çoktur. lazım. Tebrik tabii ki. Sağ olun, var olun. Tamaşaçılarımızı da yine de tebrik edelim. Çok güzel gündü. Hemenim hayatımın belki de bu kadar e, meyanalı eden hadiselerden biri de odur ki, ben bu zefer günlerini yaşadım. Evet. Sağ olun, var olun. Hocam biz de teşekkür ediyoruz. Bu bütün Türk dünyası için gerçekten de çok önemli bir gündü. Biz birkaç yıl öncesine kadar inanmazdık ki Azerbaycan'ın o işgal edilen toprakları kurtarılsın ama bugün çok şükür kurtarılmış. Ama şuna daha inanmak istiyoruz. Türk devletleri teşkilatı biraz daha görev alırsa, aksiyon alırsa çok daha güzel şeyler olacağını düşünüyoruz. Bizler Türk Kültür Platformu olarak bu platform içerisinde Türk kültürünün her bölümünü, her çeşidini, her ayrı e, boyların kültürlerini konuşmaya hazırız, tartışmaya hazırız. E, bizim elimizden gelen budur, biz bunu yapıyoruz. Herkeste kendi e, bölümünde bir görev üstlenirse çok daha e, güzel olacaktır geleceğimiz, gençlere daha güzel bir gelecek bırakacağız. Değerli bilgileriniz için teşekkür ediyorum. Buradan ben de bütün gençlerimize selam, sevgilerimi gönderiyorum. İyi akşamlar diliyorum hocam. İyi akşamlar hocam.